Lənkəranda rayonlararası qeydiyyat imtahan və texniki baxış şöbəsində avtomobillərin texniki baxışdan keçməsinin müasir texnoloji üsulu tətbiq olunur. Bəzi Lənkəranlı sosial şəbəkə istifadəçiləri maşınların texniki baxışdan keçməsi üçün şöbəyə getməyə lüzum olmadığını yazırlar. Onların sözlərinə görə texniki baxışı onlayn şəkildə həyata keçirən şöbə rəisi nə özlərinə, nə də sürücülərə əziyyət verir. Belə ki, avtomobilin texniki pasportunun fotosu WhatsApp-la şöbənin təlimatlandırılmış, sürücülərlə tanışlığı olan əməkdaşlarına göndərilir, maşınlar qeydiyyatdan keçirilir. Bunun üçün şöbə rəhbərliyi tərəfindən tariflər də müəyyənləşdirilib. Mini avtomobillərinin sahibləri 70 manat, Qazel və Ford sürücüləri 80, Ateco Zil 90 manat, Kamaz şoferləri 100 manat ödəniş etməlidir. Bu da özlüyündə qanunları saymamaqdır. Görünür ki, şöbədə texniki baxış bazarı açılıb və Dövlət Yol Polisi rəhbəri General Ramiz Zeynalovun tapşırıqlarına zidd fəaliyyət göstərilir. Qeyd edək ki, xəbərlə bağlı məlumat TİAS saytında qeyd alınıb.